Salamlayıram hər kəsi. Son vaxtlar deyərdim, tez-tez rast gəlirəm. Bu video çarxı ən çox da TikTok platformasında. Bir kişidir, rəqs edir, nə bilim, sevgilisindən oturub, sevgilisi onun üçün bir mahnı ifa edir və digər belə bir videolar paylaşılıb və orada çoxları da yazıb ki, ləqəbi qoca. Qocadır və hac qabıldan olduğu deyilir. Rəhmətə gedib dünyasını dəyişib. Qoca ləqəbli avtoritetdir. Birinci, mən onu paylaşan dostu var, yaxını var. Bu, yaxşı bir haldır ki, siz dostunuzu unutmursunuz, sizə yaxın olub. Hansısa bir yaxşılığı edib ki, siz onu unutmursunuz. Amma, onu da unutmayın ki, o müğənni qadını onun yanında qoymuşsunuz. Onun üçün mahnı ifa edir, bir yerdə gedirlər, qadın qolunu salıb, o qoca ləqəbli olan Etibarın qolunu, adı da Etibardır. Yol gedirlər, digər məkanlarda da o video çaxlar var, qoymuşsunuz, fotolar var, qoymuşsunuz. Birinci o Etibarın qocanın ailəsi olub, həyat yoldaşı olub. Azından əgər Etibara hörmət qoyursunuzsa, qocaya hörmət qoyursunuzsa, mütləq onun ailəsinə də hörmət qoymalısınız. Onun ailəsinə, həyat yoldaşına sayğıyla yanaşmalısınız, hörmətlə. Lap ayrılsalar belə, ayrı-ayrı lap vaxtikən bir yerdə ayrı yaşayıblar. Yenə də siz onun ailəsinə, kim ki paylaşım edir, hörmətlə yanaşmalıdır. İkinci, o müğənni qadını qoymuşsunuz onun yanına, elə təqdim olunur ki, güya bunlar dəhşət sevgili olublar. Orada da komiklər yazır hamı. Belə bu sevgi Leyla Məcnun sevgisidir, Fərhad və Şirinin sevgisidir, nə bilim, Xosrovla kimin sevgisidir, bu möhtəşəm sevgidir, bu ideal sevgidir. Bu necə ideal sevgi ola bilər? Bu ideal sevgi deyil. Belə ideal sevgi ola bilməz. Qurban olum sizə. Bir oturun, ağılla fikirləşin. O fotoları, o videoları paylaşmayın. Azından o qocaya, o Etibarın ruhunu incitməyin. Axı onun ailəsi olub, onun qadını var. Onun qadını var. Onun qadını ola. Siz niyə görə ona hörmətsizlik edirsiniz? Hə? Başqa bir qadını gətirib qoymuşsunuz onun yanına. Onlar sadəcə görüşüblər. Onun həyat yoldaşı olmayıb. Başa düşdünüz? Bəziləri də haqq qazandırır bu sevgiyə. Xeyr, bu sevgi deyil. Ötəri bir şeydir. Olub, keçdi. Bu sevgi olsaydı, indi qoca sağ olardı. Bu ideal sevgi olsaydı, ideal sevgi. Qocanın dostlarına deyirəm. İdeal sevgi olsaydı, qoca bugün sağ olardı. Azından onun həyat yoldaşına xahiş edirəm. Sayğına yanaşın. Hörmətlə yanaşın. Çox xahiş edirəm. Necə qocaya hörmət qoyursunuz? Necə qocanı hər gün xatırlayırsınız? Onun həyat yoldaşına da sayğına yanaşın. Belə hörmət qoyun. Məndən bu qədər. Ailə başqa bir şeydir. Ailə bir başqa bir şeydir. Ailə müqəddəsdir. Sara Səfradan bu qədər.